olmadan istənilən asan xidmət mərkəzlərinə müraciət edərək ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi xidmətindən yararlana biləcəklər. Məsələn, Yasamal rayonunda qeydiyyatda olan şəxs istədiyi rayonun asan xidmətində bu prosesi asanlıqla həyata keçirə biləcək. Ödəniləcək dövlət rüsumunun məbləğində isə heç bir dəyişiklik yoxdur. Hal-hazırda 9 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onların 5-i paytaxt Bakıda, digər 4 mərkəz isə Sumqayıt, Gəncə, Sabirabad və Bərdə rayonlarındadır. Misal üçün, Bakıda artıq 4 saylı asan xidmət mərkəzi istifadəyə verildikdən sonra Bakı şəhəri üzrə qeydiyyatda olan şəxslər qeydiyyat məhdudiyyəti olmadan istənilən mərkəzə müraciət edib xidmətlərlə yararlanırlar. İndi hal-hazırda da bu xidmətlər, ümumiyyətlə qeyd edim ki, digər xidmətlər də var ki, misal üçün, sürücülük vəsiqəsinin dəyişdirilməsi xidməti var ki, o da respublika üzrə qeydiyyat məhdudiyyəti olmadan vətəndaşlar mərkəzlərə müraciət edib xidmətlərlə yararlana bilərlər. Azər Yol Servis Azər İnşaatla əməkdaşlıqdan imtina edib. Buna səbəb şirkət tərəfindən üzərinə götürülən öhdəliyin vaxtında yerinə yetirilməməsidir. Qurumdan o da bildirilib ki,